Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsi Ermənistan Silahlı Qüvvələrinin Dövlət Sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində Azərbaycan ordusu mövqelərini atəşə tutması ilə bağlı məlumat yayıb. Məlumat da deyilir. Azərbaycan Respublikası Müdafiə Nazirliyinin məlumat verdiyi kimi 14 iyul 2021-ci il tarixdə Ermənistan Silahlı Qüvvələri Ermənistan-Azərbaycan Dövlət Sərhədinin Naxçıvan Muxtar Respublikasının Sədərək rayonu istiqamətində Azərbaycan ordusunun mövqelərini atəşə tutub və nəticədə bir hərbi qulluqçumuz yaralanıb. Son günlərdə Ermənistan tərəfinin ardıcıl şəkildə Azərbaycan mövqelərini atəşə tutaraq bölgədəki kövrək sülhü pozmaq cəhdlərini qətiyyətlə qınayırıb. Azərbaycanın bölgədə sülh, əməkdaşlıq və dayanıqlı inkişafı təmin etmək istiqamətində addımlar atdığı bir vaxtda Ermənistanın bu kimi destruktiv yanaşma nümayiş etdirməsi qəbul edilməzdir. Bölgədə vəziyyətin bu şəkildə inkişafının bütün məsuliyyəti Ermənistan üzərindədir deyə məlumatda bildirilib. Müdafiə Nazirliyi Vətən müharibəsində şəhid olmuş hərbi qulluqçuların yeni siyahısını hazırlayıb. Nazirlikdən bildirilib ki, Azərbaycan Respublikası Silahlı Qüvvələrinin Vətən müharibəsində şəhid olmuş hərbi qulluqçularından iyulun 14-ünə dək dəfn edilən 2907 nəfərin, eləcə də itkin düşmüş hesab olunan 7 nəfərin foto şəkilləri, adları, soyadları, hərbi rütbəsi və doğum tarixi haqqında məlumatlar təqdim olunur. Qeyd edək ki, itkin düşmüş hesab olunan hərbi qulluqçuların tapılması və İdentifikasiyası üzrə işlər davam etdirilir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Ermənistan tərəfindən Qarabağda qanunsuz silahlı birləşmələrin tərkibinə cəlb olunmuş Rusiya vətəndaşı olan Dubakov Eduard Sergeyeviç barəsində olan cinayət işi üzrə məhkəmə prosesi davam etdirilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Samir Əliyevin sədrliyi ilə keçirilən prosesdə məhkəmə istintaqı başa çatıb. Prokuror çıxış edərək Dubakovun cəzasını ümumi rejimli cəza çəkmə müəssisəsində çəkməklə 11 il müddətinə azadlıqdan məhrum edilməsini istəyib. Həmçinin çıxışında bildirib ki, Dubakov cəzasını çəkib başa çatdıqdan sonra Azərbaycan ölkəsinin hüdudlarından çıxarılsın. Prosesdə daha sonra təqsirləndirilən şəxsin vəkili çıxış edib. Məhkəmə Eduard Dubakova son sözə hazırlaşmaq üçün vaxt verib. Proses iyulun 22-sində davam edəcək. İttihama görə Eduard Dubakov Azərbaycanın işğalda olan torpaqlarına qanunsuz səfər edərək Kəlbəcər rayonu ərazisində hərbi təlimlərdə iştirak edib. Azərbaycan ordusunun Türkiyə Silahlı Qüvvələrinin standartlarına uyğunlaşdırılması istiqamətində aparılan islahatlar davam etdirilir. Bu barədə Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənov Türkiyə səfiri Cahid Bağçı ilə görüşdə məlumat verib. Nazir hər iki ölkənin ordularının müxtəlif qoşun növlərinin, o cümlədən xüsusi təyinatlı qüvvələrin cəlb edilməsi ilə keçiriləcək birgə hərbi təlimlərin sayının artırılmasının nəzərdə tutulduğunu diqqətə çatdırıb. Azərbaycan ilə Türkiyə arasında hərbi texniki, hərbi təhsil və hərbi tibb sahələrində əməkdaşlığın səviyyəsini yüksək qiymətləndirən General Polkovnik Zakir Həsənov hərbi kadrların hazırlanması və azad edilmiş ərazilərin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işlərində Türkiyənin göstərdiyi dəstəyə görə minnətdarlığını bildirib. Bakı şəhərində polis əməkdaşları tərəfindən narkotik vasitə və psixotrop maddələrin onlayn satışı ilə məşğul olan şəxslərin aşkar edilərək məsuliyyətə cəlb edilmələri istiqamətində geniş miqyaslı əməliyyatlar həyata keçirilib. Daxili İşlər Nazirliyindən verilən məlumata görə əməliyyatlar paytaxtın Xətai, Nizami, Suraxanı və Xəzər rayonlarında baş tutub. Belə ki, Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən rayon ərazisində, eləcə də paytaxtın digər rayonlarında, o cümlədən sosial şəbəkələrdə küllü miqdarda psixotrop maddə olan Payti, Şuşa adlanan metamfetamin, həmçinin narkotik vasitə olan heroinin satışı ilə məşğul olan şəxslərin saxlanılması istiqamətində əməliyyat tədbiri həyata keçirilib. Əvvəlcə sosial şəbəkələrdə yayılan görüntülər əsasında binaların bloklarında Şuşə, yəni metamfetamin satan paytaxt sakini Qədim Manafov və sahib Mustafayev saxlanılıb. Onların üzərinə baxış keçirilən zaman küllü miqdarda metamfetamin, elektron tərəzi və onlayn narkotik satışda istifadə olunan bank kartları aşkar edilib.
Hətay rayon polis idarəsində əməkdaşlar tərəfindən həyata keçirilən daha bir əməliyyat zamanı sosial şəbəkələrdə narkotik vasitələrin satışı ilə məşğul olan əvvəllər məhkum olunmuş Hüseyn Orucov saxlanılıb. Onun üzərindən və Suraxanı rayonundakı evindən 50 büküm satış üçün qablaşdırılan metamfetamin, 2 ədəd elektron tərəzi, 1 kilogram 430 gram heroin və xeyli sayda bankkartlar aşkar edilib. Davam etdirilən əməliyyat zamanı müəyyən edilib ki, Hüseyn Orucov narkotik vasitələri Rafael adlı şəxsdən alıb. Həmin şəxs Abşeron rayon sakini Rafael Zeynalov da Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Onun Xırdalan şəhərindəki mənzilinə baxış zamanı 2 kilogram 430 gram heroin, 350 gram tiryək, 100 büküm satış üçün qablaşdırılan metamfetamin, 2 ədəd elektron tərəzi, 1 ədəd Colt markalı tapanca və 2 ədəd həmin silaha aid sandıqça, 16 ədəd patron, 1 ədəd uzaq görmə cihazı və onlayn narkotik satışı zamanı istifadə olunan bankkartlar aşkar edilib. Rafael Zeynalov ifadəsində sosial şəbəkələr vasitəsilə tanış olduğu və xarici ölkələrdən birində yaşayan şəxsin vasitəçiliyi ilə narkotik vasitələrin satışını həyata keçirdiyini etiraf edib. Xətai rayon polis idarəsinin əməkdaşları tərəfindən həyata keçirilən daha bir əməliyyat zamanı paytaxt sakinləri, əvvəllər məhkum olunmuş Ceyhun Cəfərzadə və Rəşid Əliyev saxlanılıb. Bu şəxslər əsasən Sabunçu və Lökbatan qəsəbələrində psixotrop maddə olan metamfetamin, eləcə də digər narkotik tərkibli maddələrin satışını həyata keçiriblər. Ceyhun Cəfərzadənin ətrafında keçirilən əməliyyat tədbiri zamanı müəyyən edilib ki, o taksi şirkətlərindən birində qeydiyyatdan keçərək taksi fəaliyyəti görüntüsü yaratmaqla elə idarə etdiyi avtomobildə Payti və şüşənin satışını həyata keçirib. Onun nəqliyyat vasitəsinə baxış keçirilən zaman küllü miqdarda heroin və metamfetamin, 1 ədəd elektron tərəzi aşkar olunub. Rəşid Əliyevdən isə ümumilikdə 1 kilogram 335 gram metamfetamin, heroin, eləcə də satışı qadağan olunan metadon və tramadol həbləri aşkar olunub. Rəşid Əliyev də ifadəsində Ceyhun Cəfərzadə ilə birlikdə narkotik vasitələrin satışı ilə məşğul olduğunu bildirib. Bu əməliyyatlar zamanı Xətai rayon polis idarəsi tərəfindən ümumilikdə 6 kilogramdan artıq heroin və metamfetamin qanunsuz dövriyyədən çıxarılıb. Analoji tədbirlər Suraxanı rayon polis idarəsinin əməkdaşları tərəfindən də rayonun Əmircan qəsəbəsində həyata keçirilib. Əməliyyat zamanı qeyd edilən qəsəbədə narkotik vasitə və psixotrop maddələrin satışı ilə məşğul olan 7 nəfər saxlanılıb. Faktla bağlı Xətai, Nizami, Suraxanı və Xəzər rayon polis idarələrində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb və adları sadalanan şəxslər tutularaq istintaqa cəlb olunub. Cinayət işləri üzrə zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. Nazirlər Kabineti İctimai Nəqliyyatın fəaliyyətinə dair qərar qəbul edib. Dəyişikliyə əsasən 18 iyul gecə saat 12-dən 22 iyul səhər saat 6-ya dək İctimai Nəqliyyatda, həmçinin Bakı metropolitenində sərnişin daşıma fəaliyyəti dayandırılacaq. Qeyd edək ki, Nazirlər Kabinetinin 2021-ci il 1 iyul tarixli 194 nömrəli qərarı ilə iş və istirahət günlərini ardıcıllığını təmin etmək məqsədi ilə 2021-ci il 19 iyul iş günü ilə 17 iyul istirahət günü yerləri dəyişdirilib və 18-21 iyul tarixləri qeyri-iş günü olaraq müəyyən edilib. Əfqanistan Silahlı Qüvvələri və Taliban qruplaşması arasında atışmalar nəticəsində son 24 saatda 191 silahlı ölüb, 154-ü isə yaralanıb. Bu barədə Əfqanistan Milli Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, 14 müxtəlif növ mina zərərsizləşdirilib. Məlumata görə qruplaşma üzvləri Paktiya, Qəznə, Host, Qəndəhar, Herat, Fərəh, Gilməndə, Nimroz və Tahar əyalətlərində gedən döyüşlərdə zərərsizləşdirilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, iyulun 15-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir açılacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi, lakin gecəyə doğru havanın tutqun olacağı, yarımadanın bəzi yerlərində şimşək çaxacağı və qısa müddətli yağış yağacağı ehtimalı olunur. Bakıda gecə 23-25, gündüz 32-34 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütununa bərabər,
Nisbi rütubət gecə 60-70, gündüz 45-55% təşkil edəcək. Abşeron çimərliklərində dəniz suyunun temperaturu 25-26 dərəcə isti olacaq. 15 iyul Azərbaycanın rayonlarında hava gündüz əsasən yağmursuz keçəcək, lakin axşam və gecə bəzi yerlərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı gözlənilir. Temperatur gecə 20-25, gündüz 32-37 dərəcə isti, dağlarda gecə 14-19, gündüz 24-29 dərəcə isti olacaq. Yaxın 3 gün ərzində Abşeron yarımadasında əksər əhalinin uyğunlaşdığı iqlim normasına yaxın temperatur rejimi gözlənilsə də, bəzi saatlarda durğun hava şəraiti ilə yanaşı nisbi rütubətin normadan bir qədər çox olması bəzi metro əsas insanlarda narahatlıq hissi yarada bilər. İyulun 15-də axşamdan etibarən 18-i gündüzə dək Respublikanın rayonlarında hava şəraiti qeyri-sabit keçəcək. Şimşək çaxacaq və ara bir yağış yağacağı gözlənilir. Bəzi yerlərdə leysan xarakterli olacaq. Qərb rayonlarında isə dolu düşəcəyi ehtimalı var. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.